Salam, değerli Hüseyin TV izleyicilere, her birinizi salamlayıram. Sizinle mən siyasi blogger Orxan Ağayevdir. Bəli, prezident aparatının deməli, keçmiş sabiq rəisi, rəhbəri Ramiz Mehdiyevin həyat yoldaşı Galina Mehdiyevanın adına torpaqlar üzə çıxıb. Novxanıda 155 hektar, Geranboyda 25 hektar. Maşdağada 12 hektar torpağı var Galina Mehdiyevanın ve bu torpaqlara göre dövlətdən subsidiya alır Galina Mehdiyeva. Özünüz de hal-hazırda dəlillə, sübutla görürsünüz ki, həqiqətən də Galina Mehdiyevaya məxsusdur bu torpaqlar. Azərbaycan xalqının milyardlarını, milyonlarını xərcləyən və Ramiz Mehdiyev 2 milyona Galinaya sırğa alan və Berlində o sırğanın bir tane itirən həmən o Galinadır. Hansı ki, Azərbaycan xalqının puluyla həmən bu əsli kökü erməni olan Galina bugünləri Azərbaycanda hələ 3 yerdə torpağı var. Biz bildiyimiz, gör bilmədiyimiz neler var. Bunlar xaindirlər. Bunlar vətən xainidirlər. Bunlar hamısı Azərbaycan xalqının qarşısında cavab verməlidirlər. Biz nə qədər susacaqsa, bunlar bir o qədər də talan eləyəcəklər. Hələ bu Galinanın üzdə olan sərvətidir. Görün, Ramiz Mehdiyevin nələri var. Qızının bilirik ki, Yerevanda istirahət mərkəzi var. Hamısı bizə məlumdur. Amma inşallah tez bir zamanda bunlar öz cavablarını xalq tərəfindən alacaqlar.